Belarusun nümayəndə heyəti çərşənbə günü Kim sammitinin keçiriləcəyi İrəvana gəlib. Ordu az xəbər verir ki, bu barədə Sputnik Belarus nəşri yazıb. Qeyd olunur ki, Təhlükəsizlik Şurasının dövlət katibi Aleksandr Varfoviç, Müdafiə Naziri Viktor Xrenin və Xarici İşlər Naziri Vladimir Makeydən ibarət nümayəndə heyəti 76 hərbi təyyarəsi ilə İrəvana gəlib. Biz işlənmiş bütün müsbət şeyləri götürməli, əlavə etməli və artıq gələn il təmiz vicdanla sədirliyi növbəti ölkəyə ötürməliyi Belarus Təhlükəsizlik Şurasının dövlət katibi deyib. Beldə xəbər verir ki, bu təyyarə Belarus sülh məramlı kontingentinin bu ilin yanvarında Qazaxıstana daşınması üçün istifadə edilib. Xatırladaq ki, noyabrın 23-də İrəvanda Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının, Xarici İşlər Nazirləri Şurasının, Müdafiə Nazirləri Şurasının və Təhlükəsizlik Şurası Katibləri Komitəsinin birgə iclası keçiriləcək.